Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək bugünə ən vacib tibb xəbərlərimiz hansılardır? Dünyada ilk dəfə olaraq bir meydin sümüyü canlı insana köçürülüb və artıq leykoz xəstələri uzun-uzadı illər boyu növbə gözləməyəcək ki, transplantasiya əməliyyatına geçsin. Osium Health uyğun donorların gözləməsini azaltmaq üçün həyat qurtaran dondurulmuş sümüklü bankı yaradıb. Bu ilin əvvəlində uyğun donor üçün 4 aylıq uğursuz axtarışdan sonra 68 yaşlı Michiganlı qadın qan xərçəngini müalicə etmək üçün əlaqəli olmayan orqan donorundan sümüklü transplantasiyası alan ilk xəstə olub. Kəskin mieloid leykozdan əziyyət çəkən xəstəyə Michigan ştatının Detroit şəhərindəki Henry Ford Health-də transplantasiya edilib. Həkimlərin dediyinə görə pasiyentin sağlamlığı sürətlə bərpa olunur. Osiumun sümüklü dərmanının klinik sınaqlarına rəhbərlik edən Henry Ford Health-in hematoloqu Munir Abidi bildirib ki, ilk təcrübə olduğu üçün narahatlıq keçirsələr də nəticə gözlənilənindən daha yaxşı olub. Hematoloq həmçinin əlavə edib ki, meyidlərin dondurulmuş iliklərinin donor olma ehtimalı çoxsaylı leykozdan əziyyət çəkən insanların növbədə gözləmək çarəsizliyinin həlli yolu olacaq. Təbib qrip əleyhinə peyvəndlər harda vurulacaq, bu barədə məlumat yayıb və bütün poliklinikaların siyasını verib. Mənə isə maraqlıdır, siz peyvənd vurduracaqsınızmı? Məhz bu qriplə bağlı peyvəndi nəzərdə tuturam. Əgər vurduracaqsınızsa, bizi sosial şəbəkələrdən izlədiyinizdə orada mütləq fikirlərinizi bildirin. Çünki maraqlıdır, kimlər vaksin vurdurmaq istəyir, qrip əleyhinə kimlər istəmir. Payız-qış mövsümü ilə bağlı Azərbaycanda qrip əleyhinə vaksinasiyaya başlanılıb. Bu barədə tibbi ərazi bölmələrin idarə etmə birliyindən məlumat verilib. Qeyd olunub ki, sentyabrın 10-undan etibarən təbibin tabeliyindəki tibb müəssisələrində vaksinasiya məntəqələrinin işi qaydalara uyğun olaraq və soyuq zəncir sisteminin tələbləri nəzərə alınmaqla təşkil olunub. Peyvənd böyüklərə və 6 aydan yuxarı olan uşaqlara təyin etmək üçün nəzərdə tutulub. Vaksinasiya prosesində Səhiyyə Nazirliyi tərəfindən ölkəyə yeni gətirilən Abbott şirkəti istehsalı olan tam təhlükəsiz və yüksək keyfiyyətli vaksin preparatlarından istifadə olunur. Bu peyvəndlər Ümumdünya Səhiyyə Təşkilatının və Avropa Şurasının tövsiyələrinə uyğunluq təşkil edir deyə məlumatda qeyd edilib. Qrip əleyhinə peyvənd olunmaq istəyən vətəndaşlar regionlar üzrə təbibin tabeliyindəki rayon mərkəzləri xəstəxanalarının, eləcə də Bakı şəhəri üzrə ambulator poliklinik xidmət göstərən ilkin səhiyyə müəssisələrində ödənişsiz olaraq yararlana bilər. Peyvənd olunmaq respirator virus infeksiyalarına yoluxmaqdan qorunmaq üçün ən effektiv üsuldur deyə təbibin açıqlamasında bildirilir. Qeyd edək ki, qrip əleyhinə peyvənd olunmaq könüllü prinsipi əsasında həyata keçirilir. Azərbaycanlı həkim tibb elmləri doktoru Emin Abbasov Almaniyada onkoloji klinika açıb. Əlbəttə, doktorun bu gördüyü iş bizə böyük bir fəxr bəxş elədi. Eyni zamanda ümid edirəm ki, həm yerli, həm də öz vətəndaşlarımızdan ibarət azərbaycanlılar bu klinikadan yararlanacaqlar və şəfa tapacaqlar. Azərbaycanlı həkim Almaniyada klinika açıb. 30 minlik əhalisi olan Bad Zwischenland şəhərində açılan onkoloji klinikanın rəhbəri Azərbaycan Tibb Universitetinin məzunu, tibb elmlər doktoru Emin Abbasovdur. Doktor 2014-cü ildən 2017-ci ilə qədər Azərbaycanda Milli Onkologiya Mərkəzində çalışıb, daha sonra Almaniyaya köçüb. Emin Abbasov hematoloq və daxili xəstəliklər üzrə onkoloqdur. 2019-cu ildən etibarən Klinikum Oldenburg Ağır Klinikasında işləyib. Emin Abbasovun qurduğu onkoloji klinikada hər növ xərçəngin müayinəsi və müalicəsi həyata keçirilir. Mövzu ilə bağlı tibb elmlər doktoru Emin Abbasov ilə əlaqə saxladıq. Doktor Səhiyyə televiziyasına klinika haqqında ətraflı məlumat verdi. Əvvəla sizi və Azərbaycan xalqını öz adımdan və Almaniyada çalışan Azərbaycanlı həkimlər adından salamlayıram. Nəyə görə cəm şəkildə deyirəm, çünki bugün burada birimizin əldə etdiyi uğur hamımızın, bütün Azərbaycan xalqının uğurudur. İlk öncə ona aydınlıq gətirmək istəyirəm ki, bu tam özəl
klinika deyil, dövlət tərəfindən qeydə alınmış klinikadır və burada bütün onkoloji və hematoloji xəstələr etnik qrupundan asılı olmayaraq müayinə və müalicə oluna bilirlər. Bu klinikada xəstələr ənənəvi kimyoterapiya ilə yanaşı, xəstəyə özəl təyin edilmiş immun müalicələr ala bilirlər. Azərbaycanda çalışdığım müddətdə Milli Onkologiyada mənə təcrübə yığmağımda və Almaniyaya gəlməyimdə dəstək olan başda rəhbərlik olmaqla həkim yoldaşlarıma dərin minnətdarlığımı bildirirəm. Hər bir uğur əziyyətli olduğu kimi bu yolda eniş yoxuşludur və sonda sizə və sizin televiziyaya bizi diqqətdə saxlayıb uğurlarımıza dəstək olub paylaşdığınız üçün təşəkkür edirəm. Sonda tibb elmləri doktoru Emin Abbasov Səyyid televiziyasının tibbi maarifləndirmə üçün gördüyü işləri təqdir etdiyini vurğulayıb. Uşaqlar məktəbə getməyə başladı. Dərs yazanda əyilirlər, çantaları da ağırdır. Bəs necə edək ki, onların onurğasını qoruyaq və gələcəkdə ağır xəstəliklər onlara heç bir zaman yaxın dura bilməsin? Bu barədə bizə həkim çox maraqlı məsləhətlər verib. Həm biz valideynlərə, həm də müəllimlərə. Baxaq. Uşaqlar arasında onurğa xəstəliklərindən əziyyət çəkənlərin sayı həddindən artıq çoxalıb. Xüsusilə də bu, məktəbə gedən uşaqlarda müşahidə olunur. Ağır çantalar, part arxasında düzgün oturmamaq, skalioz, kifoz, lordoz və digər bu kimi onurğa deformasiyalarına səbəb olur. Bu sözləri Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkim fizioterapevti Nuriyə Əlibəyli STV xəbərə müsahibə verərkən deyib. İlk məktəb yaş uşaqlarında onurğa və sümüklər ağırlığa görə hesablanmalıdır. Məktəb çantaları həddən artıq ağır olduğu üçün nəzərə alınmalıdır ki, uşaqların sümük əzələ kütləsi hələ ona hazır deyil. Və eyni zamanda məktəb partaları mütləq uşağın sinifə görə ayarlanmalıdır. Sinifə görə, yəni onun hündürlüyü qoyulmalıdır. Normalda oturduqda, yəni partanın hündürlüyü ortalama olaraq götürdükdə, parta uşağın sinəsinə qədər gəlməlidir. Parta aşağı olduqda həddən artıq uşaq saatlarla əyilib yazı yazır və yaxud da oxuyur. Bu zaman yenə də xüsusilə də əzələ kütləsi zəif olan uşaqlar, mineral defisiti, vitamin D, kalsi defisiti olan uşaqlarda onurğa deformasiyaları çox rastlanır. Həkim həmçinin uşaqların onurğa sağlamlığı üçün valideynlərin və müəllimlərin diqqət etməli olduğu məqamları da izah edib. Mütləq balalarımızı məktəbə qədər, məktəb yaşlarından, yəni biz onların profilaktikasını görməliyik ki, bu gələcəkdə ağır fəsadlara yol açmasın. Burada əlbəttə daha böyük məsuliyyət valideynlərin üzərinə düşür. Valideynlər daha diqqətli olmalıdır. Uşağın yerişidir, körpə yaşından başlayaraq, yəni ən azından ilk onlar təmasda olurlar. Uşaq düzgün yerimirsə, ayağın düzgün qoymursa, dizlərində bir deformasiya, uşağın ayağında bir əyrilik görürlərsə, bunlar gələcəkdə bir onurğa problemlərinə gətirib çıxarda bilər. İkinci məsuliyyət yenə bizim müəllimlərimizdir. Müəllimlərin üzərinə düşür ki, uşağın part arxasında oturuşuna fikir verməlidirlər. Sonda Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkim fizioterapevti Nuriyə Əlibəyli onurğa deformasiyalarının vaxtında aşkarlanıb müalicə olunmadığı zaman sağlamlıq üçün ciddi təhlükə yaratdığını vurğulayıb. Qastuq taxmaq beyində qan dövranını pozur. Alimlər yeni tədqiqatla bunu sübut ediblər. Necə sübut ediblər bilmək istəyirsinizsə, sujeti diqqətlə izləyin. Qalstuk taxmaq beyinə qan axınını 7,5% azaldır. 2018-ci ildə Almaniya Universitetinin mütəxəssisləri tərəfindən aparılan araşdırma qalstuk taxmağın beyninizə qan axınının 7,5%-ə qədər azalda biləcəyini, baş gicəllənmə, ürək bulanması və baş ağrılarına səbəb olacağını göstərib. 30 könüllü üzərində aparılan tədqiqatda 15 nəfərə qalstuk taxılıb və 3 saat sonra onlar MRT-dən, yəni başın maqnit rezonans tomoqrafiyasından keçirilib. Digərləri isə qalstuksuz olub və onlar da MRT müayinəsi olunub. Nəticədə qalstuk taxanlarda beyin qan dövranı pozulub, qalstuksuzlarda isə normal vəziyyətdə qalıb. Beləliklə, alimlər bəzi özəl şirkətlərin və dövlət qurumlarının dress koduna, yəni məcburi geyim formasına daxil olan aksesuarın sağlamlıq üçün təhlükə yaratdığını sübut edib. Yol
Yuxusuzluq artıq bir çoxlarının problemidir. Hətta özüm tanışlar arasında işitmişəm ki, bir-birlərindən sən hansı yuxu dərmanı içirsən sualını verirlər. Halbuki bu yuxunu gətirmək o qədər asandır ki, mütəxəssislər də bu asan üsulları açıqlayıb. Diqqətlə dinləyin, əgər imkan varsa, qələm, dəftər və yaxud da telefonun yazı bölməsini açın, özünüz üçün qeyd edin bunları. Mütləq bunları elədikdən sonra yatmaq sizin rahat bir vərdişinizin çevriləcək. Yuxusuzluq bəşəri problemə çevrilir. Yatmadan öncə nə etməliyik ki, tez və rahat yuxuya gedək? Sualı mütəxəssislər cavablayır. İlkin olaraq mütəxəssislər yataqda oturub telefonda hər hansısa iş görməyi məsləhət görmür. Yatmağa gedəndə beyninizi yuxuya kökləməli və çarpayının sadəcə yatmaq üçün olduğuna vərdiş etməli. Səhər gec oyanmaq yaxud günorta bir neçə saat yatmaq da gecə yuxusuzluğunun səbəblərindəndir deyə alimlər bildirir. Onlar gün ərzində yarım saatdan çox yatmamağı məsləhət görür. Ekspertlər bildirir ki, yatmadan yarım saat əvvəl mənfi emosiyalar yaradacaq informasiyalardan, sosial şəbəkə və televizorlardan uzaq olub, rahat bir yerdə əyləşib sakit, həzin musiqi dinləsəniz, yuxuya getməyiniz daha asan olacaq. Qidanı yatmazdan 2 saat əvvəl qəbul etməməlisiniz. Yerinizə girmədən öncə yemək yedikdə bədən həzin prosesinə köklənir və yuxuya fokuslana bilmir deyə mütəxəssislər bildirir. Gecə saatlarında spirtli içki və qəhvə içməkdə yuxuya getməyinizə mani olur. Bu içkiləri yuxudan ən az 4-5 saat əvvəl içmək məsləhət görülür. Rahat yuxu üçün gözlərinizi yumub, özünüzü yuxuya get desəniz və nəfəs ritminizi musiqi kimi dinləsəniz, tez bir zamanda yatacaqsınız, deyə ekspertlər bildirir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sizinlə mən idim Günel İbadova. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.